Salam əziz izləyicilər, mən Vüqar Mürsəlova adına bir saylı tam orta məktəbin 9-a sinif şagirdi Əliyeva Zeynəb. Bugün sizlərə Salam Qədirzadənin 46 və Nöşə əsəri haqqında məlumat vermək istəyirəm. Kitabda Könül adlı bir qızın iki dəftərə sığışdırdığı həyat hekayəsi haqqında yazılmışdı. Hətta Salam Qədirzadə bu dəftərləri oxuduqdan sonra belə yazmışdı. Artıq o hadisədən il ötür. Gözüm hər yerdə bənövşəli dəftərin sahibini axtarır. Hər yerdə, hər məclisdə qeyd edirəm ki, bir adsız əsər var. Onu məndən başqa heç kim oxumayıb. Əgər sizə də bu əsər maraqlı gəldisə, mütləq oxuyun. Və kanal.